Sabiq deputat Etibar Hüseynov xalq artisti Röya Ayxanın Xətai rayon icra hakimiyyətində qarşılanması təntənəsini tənqid edib. Yeni Sabah məlumat verir ki, o Xətai rayon icra hakimiyyətində baş tutan görüşlə bağlı sosial şəbəkə hesabında tənqidi paylaşım edib. Etibar Hüseynov paylaşımında xalq artisti Röyanın Xətai rayon icra hakimiyyətinə gəlişi vaxtı ona göstərilən münasibəti ironiya ilə şərh edib. O qeyd edib ki, ilk baxışda Röyanı dünya ulduzu Ajda Pekkanla səhv salıb. Düzü əvvəlcə elə bildim Ajda Pekkandır. Bakıya gəlib mənim xəbərim yox. Sonra gördüm ki, yox, bizim Röyaymış. Daha sonra elə bildim ki, yəqin Röya hansısa uşaq evinə, pansionata gedib. Çünki əynində idman geyimi, ayağında krasovka var idi. Ancaq sən demə, yenə də yanılmışam. Röya Xətai icra hakimiyyətinə təşrif buyurubmuş. İcra başçısı onu həyətdə gül dəstəsi ilə qarşılayır. Daha sonra müavinləri ilə böyrünə düşüb onu müşayiət edir. Nə deyim vallah, bircə onu bilirəm ki, Allahın Kim Kardashianı Paşinyanın görüşünə gedəndə daha rəsmi geyinmişdi və Allahın Paşinyanı da onu qəbul otağında 10 dəqiqə gözlətmişdi. İndi bu nə düşüklükdür? Bu əbləhlər qəbuluna gələn qaziləri, şəhid ailələrini heç İHA binasının içərisinə girməyə imkan vermirlər. O da qala aşağıya düşüb pişvazına çıxmaq.